Hamıya salam, kanalımıza xoş gəlmisiniz. Bugün sizinlə birlikdə Azərbaycanın ən sevilən və ən dadlı yeməklərindən biri olan göyərti qutabı hazırlayacağıq. Xüsusilə yay aylarında təzə göyərtilərlə hazırlanan qutabın dadı tam başqa olur. İndi isə gəlin vaxt itirmədən reseptimizin hazırlanmasına başlayaq. İlk olaraq xəmirimizi hazırlamaqla başlayırıq. Bunun üçün bizə 2 kiloqram un lazımdır. Üzərinə quru maya və təxminən 1 xörək qaşığı duz əlavə edib yaxşıca qarışdırırıq. Daha sonra yavaş-yavaş aparana qədər ilıq su əlavə edərək xəmirimizi yoğurmağa başlayırıq. Suyu birdən yox, hissə-hissə əlavə edin ki, xəmirin teksturasını rahat tənzimləyə biləsiniz. Xəmir nə çox yumşaq, nə də çox bərk olmamalıdır. El arasında deyildiyi kimi qulaq məməsi yumşaqlığında olmalıdır. Bu arada biz xəmiri 2 dəfə yoğururuq. İlk dəfə yoğurduqdan sonra üzərini örtüb 5-10 dəqiqə dincəlməyə qoyuruq. Daha sonra ikinci dəfə yenidən yoğururuq. Xəmir dincələn müddətdə isə göyərtilərimizi hazırlayaq. Biz içlik üçün yağlı tərə, keşniş, şüyüd, yaşıl soğan və pazı başından, yəni çoğundur yarpağından istifadə etdik. Siz isə istifadə edəcəyiniz göyərtiləri və onların miqdarını tamamilə öz zövqünüzə uyğun seçə bilərsiniz. Kimisi keşnişi daha çox sevir, kimisi şüyüdü, kimisi isə yaşıl soğanı. Bu tamamilə zövq məsələsidir. Bütün göyərtiləri doğrayırıq. Çox xırda doğramağa ehtiyac yoxdur, orta ölçüdə doğramaq kifayətdir. Göyərtilər hazır olduqdan sonra xəmirimizi ikinci dəfə yoğururuq. Videodan da göründüyü kimi xəmir artıq özünü tutub. Yoğurarkən əllərə yapışmırsa, deməli xəmirimiz artıq hazırdır. Daha sonra xəmiri yenidən təxminən 30 dəqiqə dincəlməyə qoyuruq. Artıq kündələri hazırlaya bilərik. Əvvəlcə işləyəcəyimiz taxtanı yaxşıca unluyuruq. Sonra xəmiri 2 hissəyə bölürük. Bir hissəsini kənara qoyub digər hissədən kündələr hazırlayırıq. Kündələrin ölçüsünü öz istəyinizə uyğun eləyə bilərsiniz. Kiçik qutab istəyirsinizsə kiçik kündələr, böyük qutab istəyirsinizsə daha iri kündələr hazırlayın. Biz orta ölçülü kündələr hazırladıq. Əvvəlcə xəmiri bıçaqla hissələrə ayırırıq. Daha sonra kənarlarını ortaya doğru yığaraq yumru forma verdik və ovucumuzun içində fırladaraq kündələri hazırlayırıq. Bütün kündələri bu qaydada hazır edirik. İndi isə göyərtilərin ədviyyatını əlavə edirik. Zövqə görə duz, istiot və pul biber əlavə edib yaxşıca qarışdırırıq. Artıq qutablarımızı hazırlaya bilərik. Məkan dəyişikliyi oldu, çünki biz belə yeməkləri adətən yay mətbəximizdə hazırlayırıq. İndi isə keçək qutabımızın hazırlanmasına. İlk olaraq kündələrdən birini götürüb masanın üzərinə bir qədər unluyuruq və xəmiri yaymağa başlayırıq. Xəmiri çox nazik olmamaq şərti ilə dairəvi formada yayırıq. Sonra içliyimizi xəmirin bir yarısına yerləşdiririk. Biz bol göyərtili qutab sevdiyimiz üçün içlikdən kifayət qədər istifadə edirik. İçliyi kənarlara doğru yayırıq ki, hər tərəfə bərabər paylansın. Daha sonra üzərinə kiçik bir parça kərəyağı qoyuruq. Xəmirin digər yarısını üzərinə qatlayıb kənarlarını əlimizlə möhkəm bağlayırıq. Sonra isə qutabın üzərinə əlimizlə yüngülcə basaraq havasını çıxarırıq və sonda kənarlarını barmağımızla çimdikləyərək forma veririk. Hazırladığımız qutabı ehtiyatla götürüb sacın üzərinə yerləşdiririk. Ara-sıra çevirərək hər iki tərəfinin bərabər bişməsinə diqqət edirik. Qutabın hər iki yüzü yüngül narıncı qızılı rəng aldıqda artıq hazırdır. Bişən qutabları yağlı kağız sərdiyimiz qaba yığırıq və isti-isti üzərinə kərə yağı çəkirik. Əlimizdə olan bütün kündələr bitənə qədər eyni qaydada davam edirik. Orada yeri gəlmişkən bəzi bölgələrdə qutaba kətə də deyilir. Bəs siz nə deyirsiniz? Qutab yoxsa kətə? Şərhlərdə mütləq bizimlə paylaşmağı unutmayın. Və budur, artıq qutablarımız hazırdır. Həqiqətən həm görünüşü, həm də dadı möhtəşəm alındı. Ümid edirik ki, siz də bu resepti bəyəndiniz. Əgər sizin bölgədə qutab fərqli üsulla hazırlanırsa, mütləq rəylərdə bizimlə bölüşün. Hər bölgənin özünə məxsus hazırlanma qaydası var, amma biz bu formada hazırlayırıq. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı, videonu bəyənməyi və rəylər bölməsində öz fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Növbəti videolarda görüşərik. Hələlik.